olan vaxtı qızla olan 2 saatdan sonra sağollaşanda belə sağollaşılır. Yox, sən ad boy. Yox, mən ad boy verməyəcəm, məlim gəlmir. Yox, sən ad boy ver. Nə məlim gəlmir, sən ad boy ver. Olar, sən ad boy ver. Olmaz, mənim əlim gəlmir. Həmin sevgililər artıq evlidirlər. Ay kişi, bayaqdan sonra 50 dəfə zəng vurmuşam. Haradasan? Evə gəlsən mi? Marketə girəndə pomidor xiyar alarsan, 2 kilo kartof alarsan, 2 dənə qarpız alarsan. Çoxlu ətimiz yoxdur heç. Nə bilim, xiyar zad al, hamısı, heç bir dənə də ərzağımız qalmayıbdır. Mən öz-özümə nə danışam? Mən öz-özümə danışam, nə deyəsən? Bu bayaqdan söndürülmüş bir telefon. Ad boy verib, mənim də xəbərim var.